Biz 93'dən burada elə bil məskunlaşmışam. Burada da mən ailə qurmuşam. Nə toyum olmuyor, nə gəlinlik paltarı giyməmişəm. Ailəm gəlir, onun evladına baxır. Elə bil ki, bu pis mənada ondan elə bil ayrılmamışam. Prosto elə bil ki, bu yer dərdindən. Anam xəstə, o da ki, ayrıldı. Ağdamın Noruzlu kəndində qardaşım şəhid olub orada. Anam indi paralicdir, nə danışa bilmir, nə yeriyə bilmir. 16-17 ildir xəstədir, buna baxıram. Ondan sonra atam xəstə oldu, bax elə bil atama da belə baxmışam. Qızımın 18 yaşı var. Keçən ildə gəldi, pulluya düşdü, bu ildə gəldi, pulluya düşdü, oxuya bilmədi. Şəraitsizlikdən ondan sonra, valla yenə elə bil iki otağım olsa birində oturub o oxuyar, birində də mən elə bil anama qulluq eləyərəm. O qədər elə bil əzablar çəkmişəm ki, istəmirəm mənim evladım da əzab çəkə. Qoy mənim elə bil anam rəhmətə gedəndə evindən yola salım mən anamı. Nə tədim, onsuz da o yaralıdır. Şəhid yarası vurulub ona.